Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Qarabağ müharibəsindəki uğursuzluğun məsuliyyətini üzərimə götürən kimi maraqlı proses başlayıb. Hamısı son 25-30 ildəki səhvləri mənə və hazırki hakimiyyəti yükləməyə çalışır. Axaras xəbər verir ki, bu sözləri Ermənistanın baş naziri Nikol Paşinyan xalqa müraciətində deyib. O səviyyəyə çatıb ki, Dağlıq Qarabağı danışıqlar prosesindən çıxaran və danışıqları Ermənistan-Azərbaycan müstəvisində aparan şəxs Qarabağın ərazi bütövlüyü kontekstində mübahisələndirilməsinə görə bizi günahlandırır. Bu məsələ ərazi bütövlüyü çərçivəsinə o vaxt gəlib ki, Ermənistan danışıqları Qarabağın əvəzini aparıb və bu 20 il əvvəl olub, Paşinyan deyib. Nikol Paşinyan eyni zamanda bu savaşla dünyanın Azərbaycanın ərazi bütövlüyünü bərpa etdiyini qəbul etməsində də onu günahlandıran Köçəryana bu cür cevap verib. Bu iddihamı o adam səsləndirir ki, öz hakimiyyəti dövründə erməni cəmiyyətinə Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi haqqında qəbul edilən beynəlxalq sənədlərin heç bir təhlükə yaratmadığını deyirdi. O deyirdi ki, təyyarədə tualetə girərkən və qapını bağlayarkən də occupied yazılır, yəni işğal edilmiş sözündə dəhşətli heç nə yoxdur. Qeyd edək ki, ötən gün 5-ci kanala müsahibəsində Ermənistanın keçmiş prezidenti Robert Köçəryan Nikol Paşinyanın ünvanı sərt ittihamlar səsləndirib. Sosial şəbəkələrdə əskərin etdiyi paylaşım ürək parçalayıb. Bir.az son xəbər Azəz Sinaydan xəbər verir ki, sözü gedən paylaşımda əskərin müharibə şəraitində çəkmədə həddinin artıq qalan ayaqlarının görüntüsü əksini tapıb. Həkimlərimiz vətən müharibəsində komada olan əskərlərimizdən birini həyata döndərə biliblər. Xəbər bələdçisi son xəbər Azay İstinaydan xəbər verir ki, komadan ayrılan əskər Qubadlı uğrunda döyüşlərdə yaralanaraq qazi olan Ramiz Qasımovdur. Bu cür şad xəbərləri izləyicilərimizlə bölüşmək bizim borcumuzdur. Telegraf.com-un suallarını ATƏT-in Minsk qrupunun keçmiş Amerikalı həmsədri ABŞ-ın Azərbaycandakı sabiq səfiri Matthew Bryce-ə cavablandırıb. Yeni Sabahs müsahibəni təqdim edir. Donald Trump öz dövründə Cənubi Qafqazdakı münaqişələrlə, o cümlədən Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə maraqlanmırdı. Sizcə, ABŞ-ın yeni prezidenti Joe Biden-in yanaşması necə ola bilər? Prezident Donald Trump'ın Cənubi Qafqazla maraqlanmadığı həqiqətdir. Onun İran və Venezuelaya maksimum təzyiq göstərməkdən başqa dünyanın heç bir bölgəsi ilə bağlı strategiyası yox idi. Düşünürəm ki, Prezident Biden'in Cənubi Qafqaza yanaşması ənənəvi olacaq. Bəlkə də Prezident Obamadan daha aktiv ola bilər. Çünki Obamanın sıfırlama siyasəti fonunda mənim Minsk qrupunda həmsədirliyi dövrüm və ya Prezident George Bush'un dönəmində Dövlət Departamenti rəsmisi olduğum vaxtla müqayisədə ABŞ-ın daha az təsir imkanı vardı. Fikrimcə, Prezident Biden NATO-nun ABŞ-ın milli təhlükəsizliyinin mərkəzi olması və Rusiyanın Cənubi Qafqazda həll edilməli olan bir problem kimi görməsi ilə yanaşı, dünya haqda daha çox George Bush kimi fikirləşir. Dağlıq Qarabağ münaqişəsi anlayışı artıq işlədilməməlidir. Qarabağ Azərbaycandır və nida. Əlbəttə, gərginlik hələ uzun müddət davam edəcək. Çünki Ermənistan ictimaiyyəti məğlubiyyət acısını yaşayacaq. Onlar qisas almaq istəyəcək ki, bu da prinsipcə indiki mərhələdə mümkün deyil. Yeni Sabahs xəbər verir ki, bunu beynəlxalq münaqişələr üzrə ekspert Yevgeni Mixaylov bildirib. Onun sözlərinə görə Ermənistan dövlətinin saxlanması haqqında düşünməlidir. Amma bir ay keçməmiş ölkənin yeni xarici işlər naziri başçısı münaqişə ritorikasını gücləndirməyə başlayıb. Ermənistan tərəfinin Azərbaycan ərazilərinə vurduğu zərbələrdən danışan ekspert vurğulayıb ki, talan edilmiş abidələr, qəbirlər və dağıdılmış şəhərlər beynəlxalq hüquq normaları üzrə işğalçı ölkəyə qarşı irəli sürülmüş iddiaya daxil edilməlidir. Fikrimcə, Azərbaycana dəyən ziyanın dəyəri daha əvvəl səsləndirilən rəqəmlərdən qat-qat çoxdur. Qeyd edim ki, İrəvanın pulu yoxdur. Əgər ona borc verilsə, bu bir neçə nəslin əsarəti olacaq. Digər tərəfdən xatırladaq ki, 2-ci Qarabağ müharibəsinin başlanğıcında dünyanın hər yerindən erməni iş adamları təklif edir.
bildiriblər ki, Azərbaycandan ermənilər üçün Qarabağ torpağını satın alsınlar. Buna əsaslanaraq İrəvanı, Zəngəzuru və Bakı üçün vacib olan digər strateji obyektləri verməyə təklif etmək olar ki, bu da işğal dövrünün fəlakətli borcların silinməsi ilə nəticələnər. Hərbi qulluqçuların valideynlərini və yaxınlarını narahat edən məsələlərlə bağlı müraciətləri qəbul etmək məqsədi ilə Müdafiə Nazirliyinin nəzdində sutka ərzində fasiləsiz qaynar telefon xətləri fəaliyyət göstərir. Bu barədə BİQ.az-a Müdafiə Nazirliyindən məlumat verilib. Bir daha bildiririk ki, vətəndaşlar 012-912, 012-538-6131, 012-404-7634 nömrəli telefonlara zəng edərək onları maraqlandıran suallarla bağlı müraciət edə bilərlər, məlumatda bildirilib. Paşinyan Əliyevə cavab verə bilmir. Çünki erməni generaldan şok iddia, təslim aktını imzalayan şəxs qələbə qazanan ölkənin liderinə qarşı çıxa bilməz. Yeni Sabahaz xəbər verir ki, bunu Ermənistan Milli Təhlükəsizlik Xidmətinin keçmiş direktoru general Artur Vanetsyan deyib. General Ermənistan baş naziri Nikol Paşinyanın Azərbaycan prezidenti İlham Əliyevə cavab vermək iqtidarında olmadığını bildirib. O hesab edir ki, Əliyevə cavab verə bilməyən Paşinyanın ya məğlubiyyət kompleksi var və onu aşağı cavab verə bilmir, ya da onun qarşısında üzərinə götürdüyü öhdəlikləri var. Bunlara görə susur. Vanetsyanın sözlərinə görə Paşinyan qaranlıq qalan bütün suallara cavab verməlidir. Bugün geri çəkilmə əmri verilir və Azərbaycan qoşunları Geoqarkınik bölgəsi ilə sərhədlərə yerləşdirilir. Bu eynən Laçına da aiddir. Yəni Ermənistanda təhlükəsizliyə və məşğul olan bir dövlət yoxdur. General Azərbaycan qoşunlarının Ermənistan sərhədlərini keçdiyini iddia edib. Sərhədləri müəyyənləşdirmək üçün aydın mexanizmlər var və bunlar bütün dünyada istifadə olunan mexanizmlərdir. Xəritələr var, demokrasiya tədbirləri var, insanlar gedib konkret ölçülər aparıb dövlət sərhədlərini çəkirlər. Yenə deyirəm, Paşinyan bunu Əliyevlə razılaşaraq edir, çünki onun qarşısında öhdəlikləri var. Artur Vanetsyana görə Ermənistan hər mənada dərin böhranın içindədir və böhrandan çıxmağın yeganə yolu hökumətə zərbəsiz tez dəyişməkdir. Paşinyan hakimiyyətdən uzaqlaşdırılmalıdır. Ölkəni bütün çətin vəziyyətdən çıxara biləcək yeni bir komanda qurulmalıdır. De facto inanıram ki, Paşinyan baş nazir olaraq artıq mövcud deyil, sadəcə bir siyasi cəsəddir. Amma o qədər həyasızdır ki, hər şəkildə kürsüsündən yapışmağa və hakimiyyəti qurmaq üçün mümkün olan hər şeyi etməyə çalışır. Ancaq cəmiyyətin geniş dairələrində Paşinyanın getməsi üçün açıq bir tələb formalaşıb. Vətən müharibəsi zamanı erməni terroru nəticəsində həlak olan mülki şəhidlərin ali üzvlərinə sosial ödənişlər təyin olunub. Bu barədə BİQ.az-a Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyindən məlumat verilib. Qeyd olunub ki, vətən müharibəsi zamanı erməni terroru nəticəsində həlak olan 94 mülki şəxsə şəhid statusu verilib. Əmək və Əhali Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Sosial Müdafiə Fondu tərəfindən onların ali üzvlərinin şəhid ali üzvləri üçün nəzərdə tutulan hüquqları təmin olunub. Belə ki, erməni terroru nəticəsində şəhid olan mülki şəxslərin ailələrinin 206 üzvünə müvafiq sosial təminat növləri üzrə aylıq ödənişlər təyin olunub. Onların böyük əksəriyyətinə hüquqlarına uyğun olaraq həm prezidentin təqaüdü, həm də pensiya təyinatı aparılıb. Ümumilikdə 206 nəfərdən 196 nəfərinə prezidentin təqaüdü, 151 nəfərinə müavinət, 40 nəfərinə pensiya təyin edilib. Ermənistanın baş naziri Nikol Paşinyan Bakı və İrəvanın Dağlıq Qarabağ münaqişəsi zonasında əsir mübadiləsi zamanı hamının hamıya prinsipi ilə bağlı razılığa gəldiyini elan edib. Bu barədə BİQ.az Oxaz Əsnaydan xəbər verir. Ən mühüm vəzifə əsirlərin geri qaytarılmasıdır. Demək istəyirəm ki, burada müəyyən irəliləyiş var. Əsasən hamının hamıya mübadilə prinsipi razılaşdırılıb, deyə Paşinyan həm yerlilərinə televiziyaya müraciətində bildirib. Onun sözlərinə görə söhbət həm Qarabağda münaqişənin son gərginləşməsi zamanı həm də ondan əvvəl əsir düşənlərdən gedir. Paşinyan əlavə olaraq əsirlərin geri qaytarılması mexanizmlərinin hazırlanmasının zəruriliyini də vurğulayıb.
Ermənistan baş naziri digər vacib problemin itkin düşənlərin axtarışı olduğunu bildirib. O, noyabrın 9-undan bəri 600-dən çox ölü hərbiçinin cəsədinin münaqişə zonasından çıxarıldığını, 500 meydin şəxsiyyətini müəyyənləşdirmə mərhələsində olduğunu söyləyib. Yüksək bir ehtimalla bunların itkin düşmüş həmyerlərimizin meyitləri olduğunu söyləyə bilərik. Şəxsiyyətin müəyyən edilməsi DNT testləri istifadə edilərək həyata keçirilir. Bugünə qədər ölənlərin 135-nin şəxsiyyəti müəyyənləşdirilərək qohumlarına təhvil verilib deyə o bildirib. Bildiyimiz kimi son günlər koronavirus yoluxma statistikası 4 rəqəmli saydan aşağı enmir. Eyni zamanda virusdan ölənlərin də statistikası da artmaqda davam edir. Yoluxmanın qarşısını almaq üçün azı 2 həftəlik sərt karantinə gedilməsi təklif olunur. Bu, mövcud vəziyyətdə sərt karantin qaydalarının tətbiq edilməsi əhaliyə yaxud kafe, restoran, yaşa biliklərinin sahiblərinə necə təsir göstərir? Sosioloq Əhməd Qəşəmoğlu redaktor azı açıqlamasında bildirib ki, təəssüf ki, bu məsələlərlə bağlı işlər əvvəldən tələb olunan səviyyədə qurulmayıb. Biz deyə bilərik ki, hazırda restoranların yaxud digər obyektlərin bağlanması iqtisadiyyata mənfi təsir göstərə bilər. Amma orada xəstəliklər yayılırsa, bu cəmiyyətə daha çox ziyan vurmuş olur. Restoran müdürlərinin maraqları naminə deyə bilmərik ki, bu kimi obyektlər işləməyə davam etsin. Nəzərə almaq lazımdır ki, bizim əhali kifayət qədər maarifləndirilməlidir. Hər kəs tamamilə naşılıq içərisində öz davranışlarına davam edir. Bu da təəssüf doğurur. Ona görə də məcburuq ki, sərt qaydalar reallaşsın, lakin onları tətbiq etməklə də iş bitməyəcək. Bununla məsələ tamamilə həll olmayacaq. Biz karantindən yaxamızı qurtarmaq üçün ilk növbədə əhali ciddi şəkildə maarifləndirilməliyik. Hər kənddə, qəsəbədə işçi qrupları olmalıdır ki, onlar hər şeyə nəzarət etsin. Həm müştəri, həm də işçi kafe və restoranlarda riayət etməli vacib olan məsələlərə ciddi nəzarət olunmalıdır. Təbliğat işlərinin həcmi artırılmalıdır. Yalnız bu yolla yoluxma statistikasında yaxşılığa doğru dəyişiklikləri müşahidə edə bilərik.